Salam müəllimlər, hər vaxtınız xeyir olsun, xoş gördük sizləri. Söz verdiyimiz kimi 2023-cü ildə qəbula düşmüş suallar tipində bir suallar hazırladıq. 2024 qəbul tipli, yəni maraqlı, çətin, düşündürücü suallardır. Ona görə diqqətimizi suallara yönəldək və mən bugün 10 sualın izahına baxacaq. İzaha keçid almamışdan əvvəl kanalımıza abunə olmağı, videomuzu bəyənməyi, videomuza şərh yazmağı unutmayın. Və onu da bildirim ki, suallar 2024, yəni qəbul tipində, qəbul səviyyəsində olan suallardır. Diqqətli olsaq hər birini yazacağıq. Keçək birinci suala. Birinci sualda deyir ki, müəllim, sinif müzakirəsi zamanı həm pasiv, həm də aktiv mövqe tutan şagirdlərlə işləyir. Fikirlərini sərbəst bildirmək üçün onları dəstəkləyir. Bir müddət sonra pasiv şagirdlərin dərsə marağı artır və fikirlərini bildirməyə, potensiallarını nümayiş etdirməyə şərait yaranır. Bu situasiyada verilənlərə əsasən müəllimin sinifdəki fəaliyyəti haqqında hansı fikir doğrudur? Baxın, suala bir daha diqqətlə oxuyaq sualları. Mənim sinif müzakirəsi zamanı həm pasiv, həm aktiv mövqe tutan şagirdlərlə işləyir. Fikirlərini sərbəst bildirmək üçün onları dəstəkləyir. Yəni, sinifdə müəllim nə edir? Düzgün dərs prosesi qurur, düzgün dərs qurur. Və beləliklə, yəni, həm aktiv, həm pasiv şagirdlərlə işlədiyi üçün şagirdlərin də, pasiv şagirdlərin də dərsə marağı artır və fikirlərini bildirməyə, potensiallarını nümayiş etdirməyə şərait yaranır. Bu situasiya haqqında deyir ki, verilənlərə əsasən müəllimin sinif fəaliyyəti haqqında hansı fikir doğrudur? Gəlin əvvəla variantların hamısını bir-bir oxuyaq. Deməli, situasiyamız necə idi? Bu suallar biraz düşündürücü suallardır, uzun suallardır. Ona görə yəni, düşünmək lazımdır, məntiqimizi işə salaq. Sualda deyir ki, müəllim dərsdə həm aktiv, həm pasiv şagirdlərlə işləyir, onlara fərq qoymur. Pasiv şagirdlərin də iştirakını təmin edir. Belə olanda pasiv, o potensial imkanı zəif, pasiv şagirdlərin də dərsə marağı artır. Variantlardan hansı doğrudur? Müəllimin fəaliyyəti haqqında deyilən variantlardan hansı doğrudur? A. Müəllim dərs zamanı dövlətin, cəmiyyətin, şagirdlərin tələb və marağını nəzərə alır. Şagirdlərin hamısına 21-ci əsr bacarıqları formalaşdırır. Düz deyir burada, əlbəttə ki, xeyr. Burada fikir verin, şagirdlərin deyir, şagirdlərin hər birinə, hamısına 21-ci əsr bacarıqları formalaşdırır. Şagirdlərin hər birinə burada 21-ci əsr bacarıqları formalaşdırıldı. Hə? Bütün şagirdlərə 21-ci əsr bacarıqları formalaşdırıldı deyə bir şey varmı burada? Xeyr, yoxdur. Keçir alırıq B-yə. Müəllim şagirdlərin nəticələrini onlarla müzakirə etmir, bununla da səhvlərini təhlil etmək imkanı yaratmır. Burada da yəni deyir, müəllim səhv elədi, amma burada da səhvlə bağlı bir şey yoxdur axı. Deməli, B-də də deyir ki, müəllim səhv addım atdı, yəni şagirdlərin nəticələrini şagirdlərlə müzakirə eləmədi, bununla da səhvləri təhlil etmək imkanı yaradılmadı. Əlbəttə ki, B də səhvdir. C-yə baxırıq. Sinifdə inklüziv mühit yaranır və bununla da şagirdlərin təlim prosesinə marağının artmasına səbəb olur. Əlbəttə ki, C variantı düzdür. Sinifdə inklüziv mühit, yəni inklüziv mühit bəzi müəllimlər elə başa düşür ki, ancaq sağlamlıq imkanı məhdud şagirdlərin dərsə cəlb olunmasıdır. Xeyr, inklüziv mühit, yəni o deməkdir ki, sinifdə şagirdlərin hamısının dərsə cəlb olunması. Bəli, müəllim inklüziv mühit yaradır, yəni aktiv şagirdlərlə bərabər pasiv şagirdlərlə də işləyir. Bununla da şagirdlərin təlim prosesinə, dərsə marağının artmasına səbəb olur. Doğru cavab C variantı. D-yə baxırıq səhv olaraq. Şagirdlərin dini, etnik mənsubiyyətinə hörmətlə yanaşdığı, onların fikir bildirməsinə, fikirlərin paylaşmasına şərait yaratdığı üçün onların təlim prosesinin marağına artmasına səbəb olur. Burada deyir ki, şagirdlərin müəllim dini fikir, etnik mənsubiyyətinə hörmətlə yanaşdı və s. və ilaxır. O heç müəllim şagirdlərin dini etnik mənsubiyyətinə hörmətlə yanaşmalıdır. Amma bu sualda dini etnik mənsubiyyətə hörmətlə yanaşmaqla bağlı bir situasiya yoxdur. Doğru cavab birinci sualda C variantı. Bəli, onu da bildirim ki, suallarımız tam olaraq qəbul səviyyəsinə uyğun olaraq hazırlanmışdı və qəbula uyğundur. Bəziləri hətta qəbula düşmüş suallardır. Yəni, 2023-cü il müəllimlərin işə qəbul imtahanına düşmüş suallardır. Keçid alaq ikinci suala. Müəllim, Ordubadinin qılınc və qələm əsərini keçərkən şagirdlərə tapşırır ki, tarixi, deməli,
faktlarla əsərdə verilmiş faktları müqayisə etsinlər. Bədii təxəyyülün tarixi faktlara nə qədər tarixi faktları nə qədər dəyişdirdiyini müəyyənləşdirsinlər. Gəldiyi nəticəni əsaslandırılsın. Müəllimin inteqrasiyanın hansı növü taksonomiyanın hansı deməli mərhələsini reallaşdırır? Aha, burada inteqrasiyanın hansı növü? Əvvəla baxaq burada bir saniyə inteqrasiya. İnteqrasiyanın hansı növüdür, dəyərli müəllimlər? Hə? Baxın, müəllim Ordubadinin qılınc və qələm əsərini keçərkən. Deməli, burada ədəbiyyat fənni var burada, düzdür, ədəbiyyat. Yaxşı, və fakt, deməli, keçərkən şagirdlərə tapşırır ki, tarixi faktlarla əsərdə verilmiş faktları müqayisə eləsinlər. Tarixi faktlarla, burada ədəbiyyatla tarixin inteqrasiyasını görə bilərik. Baxın, müəllim... Bu qəbula düşmüş sualdır. 2023 min qəbul sualıdır. Müəllim Ordubadinin qılınc və qələm əsərini keçərkən şagirdlərə tapşırır ki, tarixi faktlarla əsərdə verilmiş faktları müqayisə eləsinlər və bədii təxəyyülün deməli tarixi faktları nə dərəcədə dəyişdirdiyini müəyyənləşdirsinlər. Deməli burada inteqrasiyanın hansı növünü götürə bilərik? Fənlər arası. Düzdür. Yəni, burada tarixi faktlarla, deməli, ədəbiyyatda qılınc və qələm əsərini müqayisə edir. Deməli, burada inteqrasiyanın fənlər arası. Və deməli, daha davamına baxırıq. Bədii təxəyyülün tarixi faktları nə dərəcədə dəyişdirdiyini müəyyənləşdirsinlər. Deməli, burada və fikir gəldiyi nəticəni əsaslandırın. Burada əsaslandırın feili var. Dəyərli müəllimlər, bəzi müəllimlərimiz bu əsaslandırın əsasən düzdür. Əsaslandırın əsasən dəyərləndirmə mərhələsində, idrak taksonomiyasının dəyərləndirmə mərhələsində var. Amma burada deyir ki, deməli, müəllifin mövqeyini əsaslandırın. Yəni əgər burada deməli, burada müəllifin mövqeyinin əsaslandırılması var. Niyə? Çünki bədii təxəyyülün tarixi faktlarla nə dərəcədə dəyişdiyini müəyyənləşdirsinlər. Yəni, əsəri təhlil ilə, baxın, əgər əsaslandırmada mənim mövqeyimi bildirirəmsə, öz fikrimi əsaslandırıb, öz mövqeyimi bildirirəmsə, bu olar, deməli, nə? Dəyərləndirmə mərhələsi. Öz fikrimi əsaslandırıram. Misal üçün, mən fikrimi əsaslandırıram ki, Azərbaycan Respublikasında sertifikatlaşma, müəllimlərin sertifikatlaşma imtahanı müəllimlərin özünün inkişafına necə təsir göstərdi? Fikrimizi əsaslandıraq. Mən öz fikrimi əsaslandırıramsa, belə bir situasiya düşərsə, belə bir situasiya qarşımıza çıxarsa, bu olar idrak taksonomiyasının dəyərləndirmə mərhələsi. Niyə? Çünki mən dəyərləndirirəm, vəziyyəti dəyərləndirirəm. Baxın, situasiya necə oldu? Azərbaycan Respublikasında müəllimlərin sertifikatlaşma imtahanının müəllimlərin özünün inkişafında rolu necə oldu? Fikrini əsaslandırın. Hə, bu olar əsaslandırma, dəyərləndirmə mərhələsi. Amma burada deyir ki, əsəri təhlil ilə faktlar təxəyyülü nə dərəcə dəyişdirib, buna deməli araşdır və gəldiyin nəticəni əsaslandır. Bu olar idrak taksonomiyasının təhlil mərhələsi. Dəyərli müəllimlər, bununla bağlı da tezliklə YouTube kanalımızda artıq idrak taksonomiyasının 2024 versiyasının izahı hazırlanacaq. Bunu da izləməyi unutmayın. Yəni burada əsəri təhlil eləyir. Öz mövqeyini baxın. Harda əsaslandır iki versiya ola bilər. Həm təhlil, həm dəyərləndirmə, idrak taksonomiyasını dəyərləndirmə. Düzdür? Ay, sağ olun. Deməli, burada dəyərləndirmə nə zaman olur idrak taksonomiyasında? İnsan öz mövqeyini müəyyənləşdirən zaman, öz mövqeyini bildirən zaman. Şagird burada öz mövqeyini müəyyənləşdirir, xeyr. Şagird burada əsəri təhlil eləyir və gəldiyi nəticəni əsaslandırır. Əsəri təhlil eləyir də burada, düzdür? Deməli, burada inteqrasiya nə olacaq? Fənlər arası inteqrasiya. İdrak taksonomiyasının hansı mərhələsi? Təhlil mərhələsi. İkinci sualda doğru cavab B variantı. Deməli, dəyərli müəllim həmkarlar, yeni qruplarımız yaranır, dekabr qruplarımız yaranır deməli və dekabr qruplarımıza qoşulmaq üçün onlayn və əyani dekabr qruplarımız yaranır. Qiymət çox münasibdir. Həftədə dərslər 3 dəfədir, qiymətimiz isə 30 AZN olaraq dəyişməz olaraq qalır. Deməli, əyani dərslərimiz Bakı və Kənçə şəhərində keçirilir. Onlayn dərslərimiz də həmçinin deməli, bu dərslərə qoşulmaq üçün 051-580-94-28-050
334 12 64 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Və onu da bildirim ki, dərslərimiz tam 2024 qəbul tipli olacaqdır və burada suallar tamamilə yenilənib və qarışıq qəbul tipli testlər sizin qarşınıza çıxarılacaq. Situasiya tipli, düşündürücü tipli testlər sizlər, yəni sizlərə işlədiləcək ki, qəbul nəticəniz yüksək olsun. Keçid alaq və həmçinin bu deməli bu videonun rəy hissəsinə daxil olub, orada görə bilərsiniz ki, bizim Telegram kanalımızın linki yerləşdirilib. Həmin o Telegram kanalımıza da daxil olub abunə olmağı unutmayın. Orada da vaxtaşırı olaraq 2024-cü ildə qəbula sizə düşə biləcək kurikulum sualları paylaşılır. Həmin suallarla tanış olub, həmin sualları işləyə bilərsiniz və keçid alaq. Deməli, bu neçənci sualdır? Üçüncü suala. Keçid alaq üçüncü suala. Növbəti üçüncü sual. Şagirdlərə ev tapşırığı kimi iki formativ mətn verilir. Aha, bura qədər hər şey aydındır. Müəllim şagirdlərə ev tapşırığı kimi iki formativ mətn verilir. Şagirdlər mətnlərdə verilmiş informasiyaları müqayisə etməli, bir-birinə zidd olan informasiyaları müəyyənləşdirməli, doğrulu olanı seçməli və əsaslandırmalıdırlar. Gözəl. Aha, müəllim qiymətləndiriləcək meyarları elan edir. Qiymətləndirilmə meyarları hansılardır? Müqayisə etmə, etibarlı mənbələrlə işləmə, əsaslandırma. Deməli, əzizlərim, bunları bir dənə belə, deməli, mən dairəyə alım. Əvvəla, müəllim iki şeyi dərsin əvvəlində şagirdlərə bildirməlidir. İki şeydən birincisi nədir? Dərsin məqsədi, dərsin məqsədi. Yəni, dərsin məqsədi bir, o gündəlik təlim nəticələri var idi ki, alt standartdan çıxarılırdı dərsin məqsədi. Müəllim o, həmin o dərsin məqsədini şagirdlərə dərsin əvvəlində bildirilməlidir. İki, qiymətləndirilmə meyarları, qiymətləndirmə meyarları. Bu iki şeyi müəllim şagirdlərə sonda yox, dərsin ortasında yox, məhz dərsin əvvəlində bildirməlidir. Məhz nə zaman? Dərsin əvvəlində bildirməlidir. Niyə? Çünki bu şagirdlərdə bir neçə bacarıqlar formalaşdırır. Misal üçün, dərsin məqsədi nə idi? Bir gündəlik dərsdə, yəni bir akademik 45 dəqiqə ərzində, bir akademik dərs saatı ərzində şagirdlər nələri öyrənəcək? Bir akademik dərs saatı ərzində şagirdlər hansı bilik bacarıqlara yiyələnəcək? Düzdür. Bunu biləndə şagirdlərdə özünü qiymətləndirmə bacarığı formalaşar, hədəfə çatmaq üçün düzgün işini planlaşdırma, düzgün qurma, deməli düzgün çalışma, düzgün vaxt bölgüsü və s. digər bacarıqlar formalaşar. Yəni, həm qiymətləndirmə meyarını şagird əvvəlcədən bilsə, həm dərsin məqsədini şagird əvvəlcədən bilsə, bu şagirddə daha, yəni ümumiyyətcə müəllim üçün dərs mühitinin səmərəli qurulmasına gətirib çıxardır. Yəni, müəllim həm dərsin məqsədini, həm də dərsin meyarlarını, qiymətləndirmə meyarlarını əvvəlcədən verməlidir. Burada da deyir ki, müəllim iki formativ mətn verib, şagirdlərə verilmiş informasiyanı müqayisə eləməlidirlər şagirdlər. Bir-birinə zidd olan informasiyaları müəyyənləşdirməli, doğru olanı seçməli və əsaslandırmalıdırlar. Keçək. Bu deməli, yəni bu qiymətləndirmə meyarları verilib. Deyir, dərsin məqsədi aşağıda haqqında verilənlərdən doğru olanları müəyyənləşdirin. İndi gəlin baxaq. Bax, bu meyarlara əsasən dərsin məqsədi haqqında fikirlər verilib. Onların hansı doğrudur, onlara baxacaq. Birinciyə baxırıq. Müəllim şagirdlərdə informasiya savadlılığı bacarığını formalaşdırır. Aha. Deməli, sizcə, dəyərli müəllimlər, bax, bu üç dənə qiymətləndirmə meyarından meyarına baxın, müqayisə, üç dənə qiymətləndirmə meyarı hansı idi? Müqayisə etmək, etibarlı mənbələrlə işləmək və əsaslandırma. Gözəl. Bu üç dənə qiymətləndirmə meyarına əsasən, sizcə müəllim birinci şagirdlərdə informasiya bacarığını, informasiya savadlılığı bacarığını formalaşdırırmı? Mən deyərəm, bəli. Bir düzdür. Niyə? Çünki ikiyə baxın, ikinci qiymətləndirmə meyarına baxın, əzlərim. Etibarlı mənbələrlə işləmək. İnformasiya savadlığı nə idi? Misal üçün, hər hansısa bir informasiyada informasiyanın doğru olub olmadığına baxmaq. Misal üçün, birindən eşidirəm ki, sabah qar yağacaq, mən neynirəm, girirəm onu internetdə, onun doğru olub olmadığına baxıram. Yəni, etibarlı mənbədən araşdırıram. Bu nə idi? İnformasiya savadlığı idi. Bir var.
Tamam, düşürəm, ikinciyə baxıram. 2. Müəllim şagirdlərdə fəal dinləmə bacarığı, sual tərtib etmə bacarığı formalaşdırır. Deməli, indi gəlin mətnə baxaq. Fəal dinləmə, sual tərtib etmə. Burada var fəal dinləmə, şagirdlər fəal dinləmə yoxdur. Dinləmə yoxdur, ümumiyyətcə. Müqayisə eləmə var, bir-birinə, misal üçün, zidd olan informasiyaları müəyyənləşdirmə, əsaslandırma. Ona görə 2 yoxdur. Yəni, fəal dinləmədən bu mətndə danışılmır. 3-ə baxırıq. Şagirdlər informasiyanı, müəllim şagirdlərdə informasiyanı ümumiləşdirmək və qruplaşdırma bacarığı formalaşdırır. Bəli, burada müqayisə edirsənsə, çünki informasiyanı sən ümumiləşdirirsən, qruplaşdırırsan. Niyə? Bir-birinə zidd olan informasiyanı seçirsən, doğru olanı seçirsən, əsaslandırırsan. Burada deməli ümumiləşdirmə bacarığı səndə formalaşdırır, qruplaşdırma bacarığı da formalaşacaq. 3 də doğrudur. Düşürəm aşağı. Qiymətləndirmə meyarı əvvəlcədən elan etməsi şagirdlərin fəaliyyətinin məqsəd yönlü olmasına və özünü qiymətləndirmə bacarığının formalaşmasına gətirib çıxardır. 4 də düzdür. Qiymətləndirmə, elə bayaqlarım mən sizə dedim, müəllim dərsin məqsədi və qiymətləndirmə meyarlarını şagirdlərə əvvəlcədən verməlidir. Bu da şagirdlərə özünü qiymətləndirmə bacarığı, hədəfə rahat çatma, türklər demiş, hədəfə rahat ulaşma bacarığı formalaşdırılır. Sonra məqsəd yönümlü fəaliyyət, məqsəd yönümlü işləmə bacarığı formalaşdırır. 4 də var, 5-ə baxıram. Qiymətləndirmə meyarları idrak taksonomiyasının dəyərləndirmə mərhələsini ölçür. Bu yoxdur. Niyə? Deyəcəksiniz, Coşqun müəllim, bəs burada əsaslandırma feili var. Niyə? Diqqətli olaq, indi bundan bağlı idrak taksonomiyasına aid yeni bir video izah sizləri gözləyir və əsaslandırma burada yenə mətnin içində əsaslandırma var. Öz mövqeyimə əsaslandırma yoxdur, amma müəllim desəydi ki, şagirdlərə sonda öz mövqeyini əsaslandır, öz fikrini əsaslandır, bu olardı dəyərləndirmə mərhələsi. Amma burada deyir ki, bir-birinə zidd olan informasiyanı müəyyənləşdirir. Burada informasiyanın daxilindən kənara çıxır, dəyərli müəllimlər, xeyr, burada informasiyanın daxilindən kənara çıxmayıb, amma öz mövqeyi, yəni informasiyanın daxilində əsaslandırma aparır. Bu olur təhlil mərhələsinin əsaslandırması. Amma desəydi ki, müəllim şagirdlərə öz mövqeyin əsaslandırmasını istəyir, bu olardı dəyərləndirmə. Amma burada 1-3-4 olacaq, doğru cavab olacaq C variantı. Bəli, kanalımıza abunə deyilsinizsə, zəhmət olmasa kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Çünki belə deyək də, bu kimi videoların davamı gəlməsi üçün kanalımıza abunə olmanızı sizdən xahiş edəcəm. Bu il tamam fərqli belə deyək də, tipdə video izahlar sizləri gözləyir. Bu il tamam fərqli tipdə canlılar sizləri gözləyir. Bunun üçün də sizin mənə tək dəstəyiniz kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Bir də şərh hissəsində Telegram kanalımızın linki var. Telegram kanalımıza abunə olub bu kimi sualları da orada işləyə bilərsiniz. 4-cü suala baxırıq. Müəllimin yanlışa yol verdiyi situasiyanı müəyyənləşdirin. Yəni, gəlin baxaq görək, hansı situasiyada müəllim yanlış addım atmışdı, hansı situasiyada müəllim səhv addım atıb. A. Müəllim şagirdlərə verdiyi problemli situasiyanı ətraflı tədqiq etmələri üçün şərait yaradır, problemin həll yollarını onlarla birgə müəyyənləşdirir. Burada sizcə səhv addım varmı? Müəllim burada yanlışa yol veribmi bu situasiyada? Xeyr, bu situasiya tamamilə doğrudur. Müəllim şagirdlərə verdiyi problemli situasiyanı ətraflı tədqiq edib araşdırmaları üçün onlarla şərait yaradır, problemin həll yolunu onlarla birgə müəyyənləşdirir. Nə gözəl, düz eləyir, yaxşı eləyir, Allah bu müəllimdən razı olsun. Onlarla birgə əməkdaşlıq eləyir, problemi həll eləmək üçün şagirdlərə yol verir, yəni fasilitator qaydasını düzgün yerinə yetirir. A variantı tamamilə düzdür. Gəlin B variantına baxırıq. Müəllim şagirdlərin yeni biliklərini üzə çıxarmaq, şagirdlərin dərsdə aktivliyini saxlamaq, müzakirə olunan məsələyə maraq oyatmaq üçün interaktiv oyunlar təşkil edir. Oyunlarda qalib olan şagirdləri müəyyən mükafatlarla sevindirir, mükafatlar verir. Burada səhv var nəsə? Xeyr.
Bu da da düzdür. Yəni, müəllim dərslər aktivliyi qoruyur, dərslər ənənəvi passiv qaydada keçirilmir, dərslər interaktiv formada keçirilir, oyunlar formasında biz də dedik ki, həm da, belə deyək də, alimlərin də, psixoloqların da əsas rəyinə görə şagirdlər nə zaman daha çox öyrənirlər, oyun oynayan zaman, oyun tipli tapşırıqlar zamanı daha çox öyrənmə yerinə yetirirlər. B-də düzgün cavabdır, B-də səhv heç nə görmürəm mən. Keçək. Fəaliyyət qlobal istiləşmə mövzusunda araşdırma işi aparmaqdır. Aha, müəllim şagirdlərə məlumat əldə etmək üçün təqdim etdiyi video mühazirəyə qulaq asıb qeydlərini götürüb, onun əsasında tapşırığı yerinə yetirməyə tapşırır. Aha, ilk öncə görürsünüz necə gözəl situasiyadır, necə burada hər şey deməli doğru görsənir, amma dayanaq. Fəaliyyət nədir? Qlobal istiləşmə mövzusunda bunu yumruluyuram. Araşdırma işi tapşırmaqdır. Əgər bir araşdırma işi varsa, burada müstəqil öyrənmə olmalıdır. Yəni araşdırma işi varsa, burada nə olmalıdır? Burada müstəqil öyrənmə olmalıdır. Yəni burada şagird gedib özlərində çalışmalı, müstəqil şəkildə internetdən və digər məsəl üçün ensiklopediyadan, digər resurslardan müstəqil araşdırma aparıb öyrənməlidir. Tamam. Burada gəlin müəllim nə edibdir? Müəllim məlumatı əldə etmək üçün özünün təqdim etdiyi video mühazirəyə qulaq asıb qeydlər götürüb onun əsasında yerinə yetirməyi tapşırır. Burada nəsə birinci ilə ikinci düz gəlmədi. Müəllim şagirdə araşdırma işi verir, tamam, gözəl, xoş. Amma bununla bağlı təqdim etdiyi video mühazirəyə qulaq asıb qeydlər götürməyi tapşırır şagirdlərə. Artıq da hər şeyi burada müəllim videonu özü verdisə, bunu, nəyin özü? Bunun özü araşdırma oldu mu? Bu heç araşdırmaya burada aid nəsə oldu mu? Xeyr. Başa düşürsünüz nə demək istəyirəm? Müəllim araşdırma işi verir. Amma hazır videonda özü verir. Xeyr, araşdırma işi verirsənsə, sən bunu tamamilə şagirdlərin özlərinə verməlisən müstəqil öyrənməni. Amma müəllim özü burada hazır təqdim etdiyi video mühazirəyə qulaq asıb deyir, qeydlərini götürməyi tapşırır. Əlbəttə ki, burada müəllim bu C variantında müəllim yanlışa yol vermişdi. Aydındır, A düzü idi, B düzü idi, C yanlışdı. Neçənci sualdır bu? Dördüncü sualda doğru cavab C-dir. D-yə baxırıq, müəllim şagirdlərə öyrənmə tərslərinə uyğun interaktiv tapşırıqlar verir, onların təfəkkürünü inkişaf etdirir, düzdür, müəllim şagirdlərə differensial yanaşır, düzdür, problem yoxdur. Öyrənməyi bir proses kimi vurğulayır, diqqəti qiymətləndirmənin yekun nəticələri öyrənmə prosesinə köçürür, səy göstərməyin, kömək istəməyin öyrənmə prosesində vacibliyini vurğulayır. Bəli, şagirdlərə əsas diqqətini nəyə yönəldir? Öyrənməyə yönəldir və səy göstərməyin öyrənmədə nə qədər vacib olduğunu, sual verməyin, kömək istəməyin öyrənmədə vacib olduğunu vurğulayır. Düz addım atır. Deməli, burada yanlış olan müəllimin yanlışa yol verdiyi variant hansı oldu? C variantı. Yəni, qlobal istiləşmə mövzusunda araşdırma işi verir, ancaq mövzunu, videonu hazır şəkildə təqdim edir. Ona görə müəllim burada yanlışa yol vermişdi. Aha, keçid alırıq 5-ci suala. Deməli, şagirdin akademik nəticələrinin aşağı olsa da, çox yaxşı aktyorluq qabiliyyəti vardır. Müəllim şagirdlərin oxumağından, çalışmağından şikayət edir. Hacı Qarı komediyasının səhnələşdirməsi zamanı şagirdin Hacı Qarı obrazını səhnələşdirmək istədiyini desə də, müəllim buna etiraz edir. Cavabında isə şagirdə dil bacarıqlarının zəif olmasını əsaslandırır. Müəllimin bu addımı pedaqoji yanaşmaya hansına ziddir? Deməli, situasiyadan da biz belə başa düşə bilərik ki, şagirdin akademik nəticələri aşağıdır. Yəni, şagirdin akademik nəticələri aşağıdır dedikdə nəyə nəzərdə tutur? Yəni, şagird dərslərinə yaxşı oxumur. Yəni, şagirdin akademik nəticələri aşağıdır dedikdə o nəzərdə tutur ki, yəni, şagird yaxşı oxumur, dərsin yaxşı oxumur. Amma şagirdin yaxşı aktyorluq bacarığı var. Yəni, rola girmə bacarığı var da. Hər kəsin bir bacarığı var. Şagird da oxumayan şagird, amma yaxşı aktyorluq bacarığı var. Yaxşı aktyorluğu bacarır. Bu, Hacı Qarı komediyası səhnələşdirmək istəyəndə şagird deyir ki, müəllim, mən Hacı Qarı komediyasını səhnələşdirə bilərəm də. Mən uşağın aktyorluq bacarığı var. Müəllim də qoymur şagirdi aktyorluğu, yəni səhnələşdirməyə. Deyir ki, sənin dil bacarığın zəifdir.
Aha, müəllim bunun fikrini də belə əsaslandırır ki, yox olmaz. Sənin dil bacarığın yerdə zəifdir, ona görə də sən bunu səhnələşdirə bilməzsən. Amma şagirdin aktyorluq bacarığı yüksəkdir. Bu addım hansı müəllimin bu addımı hansı yanaşmaya ciddi? Elə A variantına baxırıq. Deməli, şagirdin potensialından istifadə etməklə ondan öyrənməyə açıq düşüncə tərzi, özgüvən formalaşdırmaq və motivasiya yaratmaqla onu təlim prosesinə cəlb eləmək mümkündür. Elə səhv olan bu variantdır. Niyə? Şagirdin potensial imkanlarından istifadə etməklə açıq düşüncə tərzi yaradır. Müəllim şagirddə burada açıq düşüncə tərzi yaradır. Howard, deməli, Carl Dweck'in inkişafa, açıq inkişafa qapalı düşüncə tərzi var. Əksinə, inkişafa qapalı düşüncə tərzi yaradır. Doğru cavab A variantı. Səhv fikir burada A variantıdır ki, mənim burada şagirddə inkişafa açıq düşüncə tərzi yaratmır, inkişafa qapalı düşüncə tərzi yaradır. Altıncı suala baxırıq, dəyərli müəllim yoldaşlar. Deyir ki, sual-cavab prosesində şagirdlərin biri suala cavab verdikdən sonra müəllim digər şagirdə onun nə dediyini təkrarlamasını istəyir. Bu zaman şagirdə diqqətli olmadığından təkrar edə bilmir. Verilmiş situasiya ilə bağlı hansı fikir doğrudur? Müəllim bir şagird zənciri strategiyasından istifadə edir. Xeyr, bu exotexnikadır. Aha, müəllim bir şagirdi saxlayır, digərini nə deməsini istəyirsə, bu exotexnika strategiyasıdır. Şagird zənciri strategiyası deyil. Şagird zənciri hansıydı? Şagird prosesi başladır, müəllim şagirdin birinin adını çəkir, şagird prosesi başladır, davam estafeti digər şagirdi ötürmək üçün digərinin adını çəkir və beləliklə şagirdlər prosesinin təkcə iştirakçısı deyil, həm də qurucusu olduğu hissi yaranır. Yəni bu amma deyilənin təkrar olunması exotexnikadadır. Bir səhvdir, zəncir deyil, exotexnikadır. İkiyə baxırıq. Şagirdin suala cavab verə bilməməsi onda affektiv sahənin cavab vermə mərhələsinin zəifliyindən xəbər verir. Xeyr, iki də səhvdir. Şagirdin suala cavab verməməsi, niyə şagird, misal üçün, digər yoldaşının nə dediyini təkrar edə bilmirsə, deməli, şagird niyə təkrar edə bilmir? Çünki diqqətlə dinləməyib yoldaşını, düzdür. Şagird diqqətlə yoldaşını dinləməyibsə, şagirddə affektiv sahənin hansı mərhələsi zəifdir? Qəbul etmə mərhələsi zəifdir, cavab vermə mərhələsi zəifdir. 3. Müəllim şagirdin diqqətini yoxlamaq üçün exotexnikadan istifadə edir, düzdür. 4. Müəllim sinifdə sual-cavab vasitəsilə formativ qiymətləndirmə həyata keçirir. Bəli, bu da formativ qiymətləndirməyə bir nümunə ola bilər. Doğru cavab 3-4 variantlara baxaq. Variantlardan olacaq C variantı. Yedinci suala baxırıq. Fasilitator müəllimin rolu ilə bağlı uyğunsuzluğu müəyyən edin. Aha, fasilitator müəllimin rolu ilə bağlı hansı fikir səhvdir? Uyğunsuzluq istəyir bizdən. Bu, yalnız təlim prosesində deyil, həm də məktəbdən kənar fəaliyyətdə özünü göstərməlidir. Bələdçirə müəllim rolu düzdür. Yəni, fasilitator müəllim yalnız təlimdə deyil, həm də məktəbdən kənar fəaliyyətdə özünü göstərməlidir. Düzdür. Müəllim, müasir dövrdə öz fənnini texnologiyalarla, dünyada baş verən yeniliklərlə tanış olmalı və şagirdlərə yönəltməlidir. Bəli, məlumatla təmin etmə. Deməli, müəllim öz fənni ilə bağlı müasir texnologiyalarda, bir cəsaniyə, B də düzdür. Deməli, müəllim öz fənni ilə bağlı müasir texnologiyada dünyada baş verən yenilikləri öyrənməli və şagirdlərə yönəltməlidir. Məlumatla təmin etmə, düzdür. Müəllim daim öz fənnini araşdırmalı, öz fənni ilə bağlı elmi mənbələrdən məlumatlarla yiyələnməlidir. Tədqiqatçı müəllim rolu xeyr. Bu səhvdir. Tədqiqatçı müəllim rolunda deyir ki, müəllim daim şagirdlərini araşdırmalı, şagirdlərini tədqiq eləməlidir. Tədqiqatçı müəllim rolu C variantı səhvdir. O müəllim öz fənni ilə araşdırmalıdır daim, o məlumatla təmin eləməlidir. Təmin etmə rolundadır. Müəllim öz fənni ilə daim araşdırmalıdır, bu səhvdir. Tədqiqatçı müəllim də deyir ki, müəllim şagirdlərini daim araşdırmalıdır, şagirdlərini öyrənməlidir, şagirdlərini tanımağa cəhd göstərməlidir. Doğru cavab C variantı. Deməli, gəlin baxaq, uyğunluğu müəyyən edin. 8-ci sualda uyğunluq istəyir bizdən. Bloom taksonomiyanın mərhələləri üzrə suallar hazırlama bacarığı formalaşır.
Hər iki üsulda deməli iştirakçılar müxtəlif rollarda olurlar və hər bir hadisənin həmin mövqeydən qiymətləndirirlər. Şagirdlər fikrin düzgün əsaslandırılmış çatdırmaq bacarığı qazandırır. Deməli burada iş üsullarından söhbət gedir və iş üsulları və onlara uyğun fikirlərdir. 1 2 3 hər hansısa bir iş üsuluna aid olan fikirlərdir. Həmçinin ABC də çox maraqlı sualdır. Hər hansısa bir iş üsuluna aid olan fikirlərdir. Hansı iş üsuluna hansı fikir uyğundur? Yəni hansı iş üsuluna aiddir? Bunları baxacağıq. Bloom taksonomiyası üzrə mərhələləri üzrə suallar hazırlama bacarığı formalaşdırır. İndi gəlin baxaq. Bax A, yuxarı təfəkkür səviyyəsinə uyğun tapşırıq və açıq sualların verilməsi məqsədə uyğundur. Birə uyğun olacaq A variantı. Bloom bu Bloom kubudur. Bloom kubunda da bilirik ki, hər səviyyəyə uyğun suallar hazırlanır və burada açıq tipli sualların hazırlanmağı daha uyğundur. Yuxarı təfəkkür səviyyəsinə uyğun suallar hazırlanmalıdır. Birə uyğun olan A variantıdır. Söhbət burada hansı iş üsulundan gedir? Söhbət burada Bloom kubu iş üsulundan gedir. Bir daha oxuyuram fikri. Bloom taksonomiyasının mərhələləri üzrə suallar hazırlama bacarığı formalaşdırır və buna da uyğun olacaq A variantı yuxarı təfəkkür səviyyəsinə uyğun tapşırıqlar və açıq tipli sualların verilməsi məqsədə uyğundur. İkiyə baxırıq. Hər iki üsulda iştirakçılar müxtəlif rollarda olurlar və hadisəni həmin mövqeydən qiymətləndirirlər. Bəli, bu hər iki üsul dedikdə simulyasiya və rollu oyun iş üsulundan gedir. Bəli, burada da uyğun olacaq C variantı. Niyə? Müxtəlif dərslərdə alimlərin söhbətini əyani şəkildə göstərmək olar. Əyani şəkildə göstərirsənsə, sən onu səhnələşdirirsən, rollu oyuna keçirsən. Yəni, alimlərin söhbətini də sinifdə səhnələşdirib, rollu oyunla, simulyasiya ilə təqdim eləmək olar. 3. Şagirddə fikrin düzgün və əsaslandırılmış çatdırma bacarığı qazandırır. Bu, debat iş üsuludur. Buna da uyğun olacaqdır. B variantı. Cəmiyyətdə gedən ictimai-sosial proseslərə ətraf mühitə müxtəlif mövqeydən baxmaq öyrədir. Bəli, 1-ə A, 2-ə C, 3-ə B. Doğru cavab olacaq bu sualda C variantı. Aha, 8-ci suala baxdıq. Keçək 9-cu suala baxırıq. Aha, burada səhv verilibdir. 3 yazılıb, amma bu 9-dur. Qoy bunu düzəldək. 9. Aha, müəllim pozitiv və inklüziv mühit qurmasına aid cədvələ əsasən uyğunluğu müəyyən edir. İndi gəlin mən sualı, bu da qəbul sualıdır. Müəllim sinifdə həm pozitiv, həm də inklüziv bir mühit qurmalıdır. Yəni düzgün, sağlam bir mühit qurmalıdır, pozitiv və inklüziv. Yəni düzgün, yəni pozitiv nədir? Dəstəkləyici mühitin yaradılması, yəni sinifdə sağlam və mənəvi psixoloji mühit qurulmalıdır. İnklüziv nədir? Yəni bütün şagirdlər dərs prosesinə cəlb olunmalıdır, differensial yanaşılmalıdır. Yəni rollu oyun, interaktiv dərs iş üsullarından istifadə olunmalıdır, interaktiv bir mühit yaradılmalıdır. Burada indi doğru yanlış cədvəlidir, uyğunluğu istəyir, buna uyğun olaraq uyğunluğu. Gəlin baxaq. 1. Sinifdə davranış üçün aydın təlimatlar müəyyən olunur və bu gözləntiləri siniflə açıq şəkildə müzakirə edir və sinifdə şagirdlərə sinif normallarının yaradılmasına töhfə vermə imkanı yaradılır. Deməli, bu nə deməkdir? Bax, bu fikir düzdür. Əvvəla, yəni biraz qarışıq verilibdir, amma mən fikri sadələşdirəcəm sinif üçün, sizlər üçün. Bilirik ki, müəllim sinif idarə etməsi üçün qayda və prosedurlar yaratmalıdır. Düzdür? Ay, sağ olun. Bəli, bunları aydın şəkildə eləməlidir və baxın, qayda və prosedurları müəllim necə yaratmalıdır? Şagirdlərin də fikirlərini nəzərə almalıdır. Müəllim qayda və prosedur yaradan zaman şagirdlərin fikirlərini nəzərə almayanda şagirdlər bunu biraz qəbul eləməkdə çətinlik çəkirlər. Sanki bunu özlərinə əmr kimi hiss edirlər. Şah filan kəs mənə, müəllim mənə əmr verir. Amma bu biraz əvvəlki təhsil modelinə gedir çıxır. Amma müəllim sinifdə qayda və prosedur hazırlayan zaman şagirdlərin fikirlərini də nəzərə alsa və bu zaman şagirdlər başa düşürlər ki, bu qayda və prosedurlar nə üçündür? Sinifdə düzgün mühit yaratmaq üçündür. Ona görə burada da deyir ki, müəllim sinifdə bunu açıq şəkildə normaları müzakirə edir və hamının töhfə vermə imkanı yaradır. Bu fikir düzdür. Bir düz. Düşürəm aşağı 2-yə.
Müxtəlif əyləncəli tapşırıqlar verilir, oyunlar vasitəsilə şagirdlər əməkdaşlığa cəlb olunur, onlar pozitiv münasibətlərin yaranmasına şərait yaranır. Bəli, burada pozitivlik gözlənilirmi? Sinifdə sağlam mənəvi psixoloji mühit, pozitiv dərs mühiti müəllim yaradıbmı? Bəli, əyləncəli tapşırıqlar var, oyunlar var, əməkdaşlıq var, bu da düzdür. Davamlı olaraq müsbət davranış və rəftar nümayiş etdirərək nümunə olunur. Bütün şagirdlərə hörmət, empatiya və ədalətlə yanaşılır. Bəli, burada da səhv heç nə yoxdur. Davamlı olaraq şagirdlərə müsbət davranış göstərilir və nümunə olur. Baxın, müəllim bütün o qayda və prosedurlara şagirdlərə nümunə olmalıdır. Misal üçün, dərsə gecikmə. Müəllim proseduru qoyubsa, qaydası qoyubsa, bu zaman əgər müəllimin özü gecikirsə, bu artıq bunu qoymağın heç bir əhəmiyyəti yoxdur. Niyə? Çünki bu sən bu qayda və prosedura sən birinci özün əməl eləməlisən, nümunə olmalısan. Burada da müəllim özü nümunə olur, empatiya ilə yanaşır, ədalətli yanaşır, bu düzdür. Deməli, bir doğru, iki doğru, üç doğru. Gəlin dördə baxırıq. Şagirdlərə tapşırıqlar, layihələr, deməli, və müzakirələr üzərində cütlər və ya qruplar şəklində birlikdə işləmək üçün imkan yaradır. Onlara bərabər imkanı nəzərdə tutan və hər bir şagirdin töhfəsinin vacib olduğunu vurğulayan tapşırıqlar hazırlar. Bəli, düzdür. Yəni, müəllim şagirdlər birgə işləsin deyə, cütlərlə işləsin deyə, qruplarla işləsin deyə şərait yaradır, layihələr təqdim eləyir və bildirir ki, hər kəsin fikri mənim üçün maraqlıdır. Görür, necə bir şeydir bu? Differensial yanaşmada burada olan passiv şagirdlərdə bütün şagirdlərin dərsə cəlb olunması təmin olunur. Burada deməli, doğru, hamısı fikirlərin hər biri doğru oldu. Pozitiv və inklüziv mühitin qurulmasına aid yəni uyğunluğu müəyyən edirik. Burada doğrudan doğruları götürürük, yanlışdan yanlış yoxdur. Doğru cavab olacaq A variantı. Və 10-cu sual, sonuncu suala baxırıq. Müəllim, sinifin aktiv şagirdlərinin birinin sosial bacarıqlarında, eləcə də emosional vəziyyətində qeyri-sabitlik müşahidə edir. Yəni, görür ki, şagirdlərin biri sosial bacarıqları zəifdir, emosional vəziyyəti sabit deyil. Bunun səbəbini araşdırmaq üçün şagirdə xüsusi olaraq müşahidə altına alır, eyni zamanda valideynlə əlaqə saxlayır. Gözəl. Müəllim və sonra da psixoloqa müraciət edir. Situasiya ilə bağlanısı fikir doğrudur. Deməli, baxın, müəllim görür ki, hansısa bir şagirdi özünə qapanıb, pis olub və s. axır. Dərhal müəllim onu xüsusi müşahidə altına alır, götürür valideynə zəng edir, məktəb psixoloquna zəng edir, yəni operativ davranır, düzgün davranır. Yaxşı, müəllim situasiya ilə bağlı hansı fikir doğrudur? Əvvəla, müəllim hansı müəllimin təhsil verənin vəzifələri var? Müəllim hansı vəzifəsini yerinə yetirib? Övladına, valideynlərə, övladı ilə bağlı informasiya ötürmək vəzifəsini yerinə yetirib. Etik davranış qaydasından nəyi yerinə yetirib, hansını yerinə yetirib? Etik davranış qaydasından nəyə əməl edib? Peşəkarlıq və fərdi məsuliyyət, işinə məsuliyyətli yanaşıb. Deməli, müəllim valideynə məlumat vermək vəzifəsini yerinə yetirib təhsil verənin vəzifələrindən. Müəllimin etik davranış qaydalarından isə peşəkarlıq və fərdi məsuliyyət qaydasını yerinə yetirib. Niyə? Çünki işinə məsuliyyətli yanaşıb. Peşəkarlıq və fərdi məsuliyyət. Doğru cavab olacaq A variantı. Müəllim valideynlə övladı ilə bağlı informasiya vermək vəzifəsini yerinə yetirir. Müəllimin etik davranış qaydalarından peşəkarlıq və fərdi məsuliyyət prinsipinin tələblərini qoruyur. Diqqətiniz üçün çox sağ olun müəllimlər. Bu kimi sınaqların davamı gələcək. Kanalımıza abunə olmağı unutmayın. Videomuzu bəyənməyi unutmayın. Deməli, rəydə Telegram linki var. Telegrama da qoşulmağı, Telegram kanalımıza da qoşulmağı unutmayın. Çox sağ olun.